Bu meyxana Lənkəranlı dostumuz Talış Durala həsr olunur. Əsil dəyərli dost olan qardaşım Kasıbların əlini tutan qardaşım Sən çoxunun dayağı san ay tural Kasıbların əlini tutan qardaşım Sən çoxunun dayağı san ay tural Həmşə adını ucalarda səslənir Lənkəranın qoçağı san ay tural Kasıbların tutmuşsan əllərindən Onların səs sorağısan ay tural Həmşə adını ucalarda səslənir Lənkəranın qoçağısan ay tural Kasıbların tutmuşsan əllərindən Onların səs sorağısan ay tural Kasıblara xoş arzu həm diləyi var Gözəl qızı şirin bircə mələyi var Onun yanan çırağı san ay turaq Gözəl qızı şirin bircə mələyi var Onun yanan çırağı san ay turaq Həmşə adını ucalarda səslənir Lənkəranın qoçağı san ay turaq Kasıbların tutmuşsan əllərindən Onların səs sorağısan ay tural Həmşə adını ucalarda səslənir Lənkəranın qoçağısan ay tural Kasıbların tutmuşsan əllərindən Onların səs sorağısan ay tural Qaziyə dəstək oldun İmam Hüseyn qonağısan ay turaq Şəhid anasına qaziyə dəstək oldun İmam Hüseyn qonağısan ay turaq Həmşə adını ucalarda səslənir Lənkəranın qoçağısan ay turaq Kasıbların tutmuşsan əllərindən Onların səs sorağısan ay tural Həmşə adını ucalarda səslənir Lənkəranın qoçağısan ay tural Kasıbların tutmuşsan əllərindən Onların səs sorağısan ay tural